şəhid ailələrinə qatılan insanlardan biri Qədir müəllimdir. Yəni bu Qədir müəllim, yəni bu efir xatirinə demirəm, bu neçə bir ildən xardı bizi ilə şəhid ailələrindən bütün məclislərdə, bütün çəkilişlərdə nəinki Axsun, bütün başqa rayonlarda da bunun çəkilişləri var. Gedir, yoxlayır şəhid ailələrini. Yəni imkan olanda biz də gedirik, yəni ki bunu yəni ziyarət edirik. Yəni bu ziyarətdə çox olur. Bu rəhmət olmasın. İlk öncə izləyiciləri salamlayıram. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Düzdür, Axsun kiçik rayon olsa da digər böyük rayonlara baxanda Axsun 34 şəhidi var bu 44 günlük müharibədə. Axsun yəni qəhrəmanları çoxdur. Sadalamaqla qutarlar. Nəinki Axsunu, yəni rayona bölməyə hal-hazır Axsun olduğumuzu Axsun danışıyor. Yəni 3000 şəhid hamısı bizim fəxrimizdə, ürəyimizdə yer alıb onlar. Yəni bu 3000 şəhidin sayəsində bugün dinc əhali yaşayır, rahat həyatı sürür. Şəhidlərimiz olmasaydı, Azərbaycanımızla rəli gedə bilməzdi. Yəni şəhidlər bizim sərvətimizdir. Şəhidimiz bizim Azərbaycanın bayrağını ucalara qaldırdı. Alınmayan torpaqlarımızı geri qaytardı. Biz fəxr edirik Azərbaycanımızla, Azərbaycanımızın mərd oğulları ilə. Başda Ali Başkomandanımız olmaqla, yəni bütün Azərbaycanın mərd və qəhrəman oğulların, başda şəhidlərimiz olmaqla, yəni həmişə ürəyimizdədir. Mən də bir müəllim olaraq, yəni xalqımızın, vətənimizin, şəhidlərin belə mütəmadi olaraq ziyarətində oluram. İstər Axsu, istər Qəbələ, istər Astara, istər belə deyək, Balakən, istər Quba, Qusar, yəni bütün rayonları gəzib şəhidlərimizi ziyarət edirik. Allah köməkiniz olsun, sağ olun.